Bir gün bu dünyaya gələn, bir gündə bu dünyadan köç edir. O zaman ölən insanın yaxınlarının yaşadığı acı bir yana, onun dəfni üçün yer axtarmaq isə başqa bir dərd olur doğmalarına. Rayonlarda fərqli olaraq Bakıda qəbristanlıq problemi var və bu inkar edilməzdir. Bugün qəbristanlıqlarda spekulyasiya obyektinə çevrilən məzar üçün nəzərdə tutulmuş təxminən 3-4 kvadrat metrlik torpaq sahəsidir. Etiraf etmək lazımdır ki, paytaxtda artıq illərdir ki, qəbir yeri bazarı formalaşıb. Qiymətlər də əraziyə görə dəyişir. 200 manatdan 8000 manata qədər qəbir yeri satılır. Qəbir yerlərinin vətəndaşlara pulsuz verildiyi isə lap çoxdan əfsanə olub. İş o yerə çatıb ki, qəbristanlıqlarla bağlı sənəd hazırlanıb parlamentə təqdim olunub. Sənəddə məzarlıqların, qəbristanlıqların yerli bələdiyyələrinin ixtiyarına verilməsi, qəbristanlıqla yaşayış sahəsi arasındakı məsafənin 100 metrdən az olmaması göstərilir. Qanun layihəsində qəbirlərin ölçüsü, qəbirlər arası məsafə və təmtəraqsız sadə qəbir daşlarının qoyulması məsələsi öz əksini tapıb və yeni salınacaq qəbristanlıqda da gördüyünüz bu cür sadə qəbir daşları olacaq. Əvvələ qəbir yerlərinin müəyyən bir qayda qanunla salınması nəzərdə tutulur. Bütün rayonlarımızda qəbirlər üzü qibləyədir. Və bu bir var ki, səliqəli şəkildə olsun, bir də var ki, belə pərakəndə halda. Biri çox yer tutub, götürüb, biri dəmir hasara alıb, böyük bir ərazini öz nəsli üçün saxlayır. Bir pərakəndəlik var. Təzə qəbristanlıq salınarkən bu pərakəndəlik aradan götürüləcək. Və ardıcıl olaraq qəbirlər, necə deyərlər, tikiləcək. Və bu qanunda nəzərdə tutulur ki, ər ölərsə arvad üçün, arvad ölərsə ər üçün, onun yanında yalnız bir nəfər üçün yer saxlanıla bilər. Başqa böyük bir ərazini hasarlamaq söhbəti ola bilməz. Qanunda yazılıb ki, qəbir yeri pulsuzdur. Baş daşının necə gəldi qoyulmasının qarşısını almaq üçün standartın gündəmə gətirilməsini təqdirə layiq hal saymaq olar. Qəbirin konkret ölçüləri var. Qəbrin üstündə çox təntənəli baş daşının qoyulmasına ehtiyac görülmür. Doğum tarixi, vəfat tarixi, bir də adı, familiyası, soyadı belə. Əgər tutaq ki, kiminsə müəyyən bir fəxri adı olarsa, o da baş daşının üstündə həkk oluna bilər. Qəbirlər demək olar ki, standart formada nəzərdə tutulur. İndi dövlət xadimlərini demirəm, Azərbaycanın ictimai, siyasi, mədəni, ədəbi həyatında böyük yer tutan insanlar var ki, bunlar ya birinci, ya ikinci fəxri xiyabanda dəfn olunur və yaxud bəziləri öz vəsiyyətlərinə uyğun olaraq rayonlarına aparılıb dəfn olunur. Ola bilər ki, onların qəbirləri fərqli olsun bir qədər. Çünki vətən taleyində xidməti olan insanlardır. Bunları əlbəttə adiləşdirmək olmaz. Tutaq ki, Qaraqarayev hər zaman yetişir və yaxud Niyazi. Görkəmli adamlar da belədir. Onlara qarşı müəyyən həm başdaşının, sinədaşının qoyulmasında, müəyyən tutaq ki, tərtibatında bir qədər fərqlilik ola bilər. Dünyanın bir çox ölkələrində də qəbristanlıqlar standartlar əsasında qurulur. Məsələn, mən Amerikada olanda yolum Arlington Milli Qəbristanlığından düşmüşdü. Orada demək olar ki, ancaq 70 sm boyunda qəbirdaşları var idi. Hər yan çəmənlik, gülçiçək idi. Qəbristanlığı ilk baxışda cənnətə oxşatmışdım. Türkiyə, İran və Suriyada da eyni mənzərə ilə rastlaşmışdım. Vəfat edənin adı, soyadı, doğum və ölüm tarixi yazılmaq şərti ilə mərhuma kiçik başdaşı qoyulur. Səudiyyə Ərəbistanında da qəbristanlıqlarla bağlı standartlar var. Qəbrin üzərinə sinə daşı və ya başqa nə isə qoymaq olmaz. Adi torpaqla örtülməli və sadəcə olaraq başdaşı qoyulmalıdır. Ad və soyad yazılmır. Bu da onların standartıdır. Qəbir yerlərinin pulla alınması və digər problemlər bu sənədlə həllini tapa bilər. Amma mərasimlərdə israfçılığa yol verməmək qadağası isə insanların öz təşəbbüsləri ilə olmalıdır. İnsanlar bəzən qonşudan qalmadala prinsipi ilə hərəkət edərək, o da vəfat edən atasına və yaxud anasına, qonşusu biznesmin Mahmudun təsirinə düşərək təmtəraqlı yas mərasimi verir. Amma onun pulu olmadığından o ya kreditə girir, ya da kimdənsə küllü miqdarda borc alar. Hər iki hal həmin ailənin uzun müddət ayağa durmasını çətinləşdirir. Bəzən bu illərlə çəkir. Bəzən kredit götürdüyü bank onun evinə yasaq qoyur. Vətəndaşı evdən çıxarmağa məcbur olur. Bütün bunları nəzərə alaraq
biz düşündük ki, tövsiyə xarakterli bir məlumat verək, cəmiyyətə ötürək. Görək, insanlar bunu necə qarşılayacaq? Mən sizə deyim ki, bir çox rayonlarda əməl olunur. Gəncəbasarda demək olar ki, bu qayda artıq tətbiq olunur. Bu sahədə səmimi deyim ki, icra başçılarının qəti mövqeyi mühüm rol oynayır. O cümlədən Füzulidə də belədir və s. Hazırda Bakıda 100-ə yaxın qəbristanlıq var. Gələcəkdə qəbristanlıq sahələrində yerlər nömrə ilə veriləcək. Yer üzündə insanlar istedadına, qabiliyyətinə görə müəyyən dərəcələrə bölünürlər. Onların müəyyən rangı, rütbəsi, cəmiyyətdə mövqeyi bəlli olur istedadlarına görə. Amma yerin altında bütün insanlar, padişah, nazir, nə bilim, bəstəkar, rəssam, hamı eyni vəziyyətdə olur.